Aydın, parlamentə gedən müzakirələr sahibə Qafarova da nətər özündən çıxarırsa, dedi ki, sizə qulaq astığınız adamı dəhşət bürüyür, elə bil ki, ölkə bütün uçuruma gedir, sosial sahə ilə bağlı bu qədər işlər görür, nəyə görə heç biriniz bu barədə danışmırsınız, yadınıza salın bütün bu işləri, nə üçün bu haqda danışmırsınız, bir növ sanki təxribatda susladı millətvəkilər, mən belə hiss elədim, atılım deyim, yəni ki, ancaq təriflənməlisiniz, tənqid eləmək olmaz, hər şey yaxşıdır, hər şey gözəldir, güzara... Təylər və ilə axır güllər, quşlar oxuyur, çaylar axır, cənnətdir. Mən heç nə vaxt o Siyavuş Novruzunu müdafiə eləməmişəm, özünüz biz, həmişə tənqid eləmişəm. Hətta belə bir az da bizim kətdədir, kətdə olduğuna görə də bir az ərk eləyib daha çox tənqid eləmişəm. Amma bu adam düz deyirsə, bunu necə tənqid eləmək olar? Axı, bunlar faktdır. Baxın, bunu Xəzər televiziyası ortaya çıxardır, bunu orada tərtib olunan, Naxçıvanda məsələ tərtib olunan aqlar vardır ortada. İndi başqa yerlərdə də olanlar var, mən də onlar haqqında çox danışmaq istəmirəm. Amma məsələ burasındadır ki, bunları bu fakt ola-ola bunu necə sən tənqid eləyə bilərsən? O sahibə Qafarova qəbul eləməlidir ki, biz də Azərbaycanda sosial yardımlardan danışırıq. Bunu sosial yardım kimi o heyvanı veriblər. O heyvanın da bir dənə sümüyü var, bir dərisi öz burnundan da sel yaxır. Bir sümüydür. Hə, burnundan da sel yaxır. Yaxşı, bu qabaq deyilsə nədir? Aydın. Sahibə Qafarova özünü veteriner kimin aparmamalıdır. Sahibə Qafarova özünü veteriner kimin apar. Yəni, sənin elə savadın varsa, dur, ortaya qoy, savadını göstər, demək ki, bax, bu xəstə deyil. Bu axı xəstədir, bu tərtib olunubdur. Hətta məndə olan məlumata görə Naxçıvandan həmən heyvanlardan alınan nümunələr Türkiyəyə göndərilib. Orada da təsdiq olunub ki, bunlar da bax xəstəliyinə tutulub. Yəni, sən sahilə Qafarova, sən veterinersənsə, buyur, gəl, onları təksib elə, bu faktları təksib elə. Yəni, bunun burnundan axan selik... Göz yaşlarıdır. Göz yaşlarıdır, selik deyil. Məsələn. Hə, məsələn. Hə, bizim halımızı ağlayır, və yaxud özünün halını ağlayır, və yaxud həmən kasıbın halını ağlayır. Yaxınlaşılan anklav olmasına üzülür, və yaxud özünün halını ağlayır. İndi gəl bunu sən subut elə. Yəni, subut elə yox, yəni, ortaya çıx, deyilə, bunun adı nədir? Biz deyirik ki, bu xəstəlikdir. Bəs sən nə deyirsin? Bilirsiniz, kim ki öz yerində deyil? Bax, o adamı öz yerində deyil. Gətib qoyublar ora, bütün Azərbaycan xalqı bilir ki, indiki deputatlar necə seçilib. Gətib qoyublar ora, Rusiya tapşırıb, bunu da gətib qoyublar ora, başlayıb indi bütün günü Rusiyanın xeyrinə danışır. Kim, sahibə Qafarovanım deyir? Bəli, əlbəttə. Primakovla bağlı məşhur bir müsabiqəsi keçirmişdir. Universitet rektoru olarkən. Deputat olubsan, sən susmalısan, sən heç olmasa Primakovdan danış deyə, hə, sən sahəmdir. Sən Primakov, o inək Primakov deyil, inəkdir, inək. Onun xəstəliyini Primakov şünaslar bilməz, inək şünaslar bilər. Nəysə, mən çox danışmaq istəmirəm.